Salam dəyərli izləyicilər. Bugün sizinlə növbəti uğurlu nəticəmizi paylaşırıq. Patientim Ülvi bəy uzun illər boyu anadan gəlmə olaraq qarışıq astigmatizmdən əziyyət çəkirdi və uğurlu bir eksimer lazer cərrahiyyəsi sayəsində görməsi hal-hazırda çox yaxşıdır. Və bununla bağlı öz fikirlərini bizimlə bölüşməsini istəyəcəm. Salam, mən Ülvi. Uzun müddətdir ki, göz zəifliyindən əziyyət çəkirdim. Araşırdım, maraqlandım, uyğun doktor axtarırdım. Və Günay xanımı tapdım. O da ilk olaraq gözümü müayinə etdi və gözüm əməliyyata uyğun idi və eksimer lazer əməliyyatını yerinə yetirdi. Və hazır ki, nəticə də çox yaxşıdır. Tam normal şəkildə görürəm və uğurlu nəticədir. Sizə də Günay xanımı tövsiyə edirəm.